5 gün sonra, yəni iyunun 14-də tam orta təhsil pilləsini başa vuran şagirdlərin son zəng günüdür. İndi 11-ci sinif şagirdlərini ən çox düşündürən sual bu il son zəng tədbirlərinin keçirilməməsi ilə bağlıdır. Təhsil Nazirliyi şagirdlərin narahatlığına cavab olaraq bildirir ki, hazırda son zəngin keçirilməməsi ilə bağlı Nazirlik həmkar qurumlarla müzakirələr aparır. Yekun qərar bəlli olan kimi ictimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, ötən il son zəng onlayn formada keçirilib.